Sentyabrın 4-də Rəşid Behbudov adına Mahnı Teatrında Azərbaycan Mədəniyyət Nazirliyinin dəstəyi, İrəli İctimai Birliyinin təşkilatçılığı ilə geniş tədbir keçirilib. Tədbirdə Azərbaycan əməkdar artisti Lalə Məmmədova da iştirak edib. Tədbirə Lalə Məmmədovanı sevənlər və gənc könüllülər qatılıblar. Birazdan görüntüləri sizlərə təqdim edəcəyik. Azərbaycan Respublikası Mədəniyyət Nazirinin dəstəyi və İrəli İctimai Birliyinin təşkilatçılığı ilə Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi və Heydər Əliyev ili çərçivəsində həyata keçirilən tədbirlər proqramına uyğun olaraq Mədəniyyətimiz layihəsini həyata keçiririk və biz layihə çərçivəsində Azərbaycan gənclərinin mədəniyyət prosesində iştirakçılıq qabiliyyətinin artırılması istiqamətində onların interaktiv görüşlərinin keçirilməsi üçün müxtəlif mədəniyyət xadimlərinin dəvəti ilə görüşlər təşkil edirik və artıq sadəcə 10-cu görüşümüzdür bugün. Bizim Azərbaycan Respublikasının dəyərli sənətkarı, əməkdar artist Lalə xan Məmmədova ilə məhz populyar musiqi sənətinin inkişafı istiqamətində estrada sənətinin inkişafı perspektivləri ilə əlaqədar gənclərin ümumilikdə bu prosesdə unikallığını təmin etmək məqsədi ilə görüşümüz başlayacaq. Bugünkü tədbir bir silsilə tədbirdir və bu günləri mənimlə baş tutdu və bu da bizim Mədəniyyət Nazirliyimiz və İrəli Gənclər Birliyinin birgə layihəsi olan Heydər Əliyevin 100 illiyi çərçivəsində sənət adamları, yəni başqa digər sənət insanları ilə görüşlər və bu görüşlər də həm də biraz maarifləndirici görüşlər nəzərdə tutulub. Bu günləri indi bilmirəm nə dərəcədə yəni bacardığım qədər problemlərimizi də açmağa çalışdım. Qazandığımız uğurları da dedim. Bilmirəm yəqin ki yorucu olmadı inanıram. Siz anam şirin sözlü anam, ama garibin keşik çeker bize. Mənim üçün qürur idi, çünki mənim atam Rövşən Kərimdux elə bil ki, Heydər Əliyevin cavanlıq rolunu oynayıb və bu da ki, gəldi mən də səhnəni bugünkü gün burada çıxış elədim, bu mənim üçün böyük fəxr idi. Hesab edirəm ki, mədəniyyətimiz layihəsi bugünə qədər öz qarşısına qoyduğu hədəflərə çatır və bunun məntiqi ardıcıllığı olaraq biz gələcəkdə planlaşdırılmış bütün görüşləri hər bir yaş qrupu üçün nəzər tuturuq. Bizim tədbirlərdə təkcə gənclər yox, ümumilikdə mədəniyyətsevər olan, mədəniyyətə könül verən bütün şəxslər iştirak edə bilirlər.